Şabran rayonunda restoranda yanğın baş verib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Bakı-Quba yolunun kənarında yerləşən Qala restoranında başlayan yanğının söndürülməsi üçün əraziyə Şabran Dövlət Yanğından Mühafizə hissəsinin canlı qüvvəsi və yanğın söndürən maşınları cəlb olunub. Restoranda baş verən yanğın söndürülüb. Yanğın nəticəsində Qala restoranının 500 kvadrat metr hissəsi tamamilə yanıb. Yanğının səbəbləri araşdırılır.